dəyərli Yeni Musavat izləyiciləri, biz hal-hazırda inzibati həbs olunanların saxlanılma mərkəzindəyik, Binəqədi rayon ərazisində. Burada Ramiz Mehdiyevin kürəkəni İlham Əliyevin bir neçə dəqiqə sonra 15 tutqalıq cəzasını başa çəkib, başa vurub azadlığa buraxılacağı gözlənilir. Bundan bir neçə dəqiqə əvvəl İlham Əliyevin qudası Rövşən Mustafayev azadlığa buraxıldı və onu jurnalistlərin onu tanıması biraz bir neçə saniyə gec oldu, çünki üzündə maska var idi və dərhal mərkəzin qarşısına yaxınlaşan avtomobilə minərək buradan sürətlə uzaqlaşdı və bu çəkiliş edərkən bəs indi sizə təqdim edirəm mərkəzin qarşısında dayanan bu maskalı şəxs və digər tərəfdə dayanan maskalı şəxs və maşında oturan bir neçə nəfər. Bunlar İlham Əliyevin yaxınlarıdır və onlar da belə deyək, bir plan qururlar və çalışırlar ki hansısa bir variantdan istifadə etsinlər ki İlham Əliyev mərkəzdən buraxılan zaman jurnalistlərin onu lent alması mümkün olmasın. Artıq yaxınlıqda bir avtomobil dayanır və İlham Əliyevin həmin Lexus markalı ciplə buradan aparılacağı gözlənilir. İşin maraqlı tərəfi budur ki, İlham Əliyev Rövşən Mustafayev, yəni qudasından əvvəl saxlanılmışdı və onun qudasından əvvəl azadlığa buraxılacağı gözlənilirdi. Lakin Rövşən Mustafayev azadlığa buraxılsa da hələ də İlham Əliyev, yəni bizdə olan məlumata görə İlham Əliyev hazırda inzibati həbs olunanların saxlanılma mərkəzindədir. Əlavə məlumat olduqca oxuculara təqdim etməyə çalışacaq. İlham bəy, həbsinizlə bağlı nəsə deyə bilərsiniz? Yəni bu qərarı necə qarşıladınız? Məsafəni saxlayaq da. Saxlamış da. Pandemiya qutarıb bəyə. Yox. Yumşaldılma var, qutarmıyor bəyə. Uzun müddət idi 15 gün. İmkanınız olub tapasız kim o videoları, qərəzli videoları götürüb mediyaya maraqlanmışsınız. O bizim işimiz deyil, yəqin ki sizin şikayətiniz əsasında araşdırılır. Bir olaqlar olub. Murad dostuna xəyanət edirsə, sabah xalına olur. Mən niyə buna qərəzli gedim? Çünki o axşam orada Haber Mənəcan badə qaldırıb söz deyəndə möhtərəm cənab prezidentin fəaliyyəti haqqında yüksək fikirlər söyləmişdi. Onun şərəfinə, onun sağlığına badələr qaldırılmışdı. Ulu öndər Mısır Əliyev haqqında orada fikirlər söyləmişdi. Ruhuna rəhmətlər oxunmuşdu. Murad Ad Gözəl onun yoldaşı Azərbaycanı Avrovizyonda təmsil edən Aysi qərəzli videoları çəkib müxalif sayta ötürüb. Sual yaranır ki, onun səbəbi nədir? Mən çox düşünmüşəm bu haqda və bundan sonra da araşdırmamaq lazımdır. O sabotajdır. Bu akademikamız müdürə qarşı sabotajdır. Onu cəmiyyət qarşısında nüfuzdan salmaqdır. Mümkünsə mənə bağışlasınız. Sağ olun.